Bağban, ay bağban, bağban deyə deyə gəldi çıxdıq bir meşəliyə qaqaş. Nə qədər qaçmaq olar polisdən, qaç qaç, axır ki biz öz arxamızdan onların izini itirdik. Prosta biz bu şəhərdən ağaracaq ki, şəhərdən çox bura cəngəlliyə oxşayır bağban. Biz burada necə həyatda qalmağa çalışacaq? Bilirsən necə dəmirçi, mən bağban olaraq bütün ərazinin hamısını əlimin içi kimi tanıyıram. İndi necə həyatda qalacaq, necə qalmayacaq, onu şey dəqiq bilmirəm. Ola bilər çıxaq bu aşağıdan biraz balıq tutaq. Ola bilər nə bilim ala, meyvədən zaddan tapıb meyvə zad yiyək. Amma həyatda qalacağıq, narahat olma. Hələ ki biz buralarda olmalıyıq. İndi gedək biraz qabaqlara falan filan, biraz yaşamağa yer zad tapaq. Görək nə var, nə yox. Ən azından qaqaş, 2-3 günümüzü burada keçirməliyik. Sonra ögey bizə dedektiv zəng eləyəcək. Zəng eləyəcək, deyəcək ki, bəs budur məsələ, bu deyil məsələ. Ona görə dəmirçi get tez bazar oturmaşına gəllən məndə. Dizelimiz də onsuz da azdır. Vəziyyətimiz ola bilər ki gərgin olsun qaqaş. Düzdür, mən başıma vura-vura olar. Çox püskünə qoyublar. Bir dəqiqə başım normal dərəcədə işləmir. Amma çalışacağam ki bu gün bu məsələni aradan qaldıraq, ən azından divijeniya eləyib bu qaqaş balajeniyadan çıxmaq lazım deyə yox. Yaxşı bağban, yaxşı gözlə. Gedim oturum mən də maşına, görək mənim başıma nə gələcək. Ən azından bağbanın başına bu işlər gəlməli deyildi. Bağban yazıq neçə ilin neçə ilin bağbanıdır. Gəlib yenə düşüb bu cəngəlliyin içinə. Gözlə. Qaqaş, mən nə tər eləyəcəm? Uşağı da yanıma otuzdurublar məni. Bunu sağ salamat aparıb çatdırmalıyam. Özüm cəhənnəmə. Uşağa nəsə olmasın. Başqa heç nə istəmirəm. Yalandan buna da ürəkdirək verirəm ki yaxşı olacaq, yaxşı olacaq. Amma çətin bundan sonra yaxşı olsun qaqaş. Gözlə. Deməli belə dəmirçi, bizim qabağımızda iki dənə yol var. Biri sol tərəfə gedir, biri sağ tərəfə. Sol tərəfə gedən torpaq yoldur. Hər ehtimala qarşı nə bilim, yolda zat da aza bilər üstə meşəliyin içinə girən yoldur. Sağ tərəfə gedən yol asfalt yoldur qaqaş. Cəngəlliyin qırağı ilə gedir. İndi denən görüm, mən solla sürüm yoxsa sağdan sürüm? Bilirsən necədir bağban? Mən çox buraları tanımıram. Bunların hamısını sən özün seçməlisən. Mən özüm seçib eləyərəm, sonra biabır olaruq qaqaş. Ona görə zəhmət olmasa özün seç, mənlə uşağam. Çox anlayışım yoxdur. Yaxşı qaqaş, yaxşı, narahat olma. Xodda. Mən bu günləri bura sol tərəfdən gedəcəm. Sağ tərəfdən o qədər getmək istəmirəm. Gözlə, gözlə, gözlə. Allah ehtiyatlı olaq. Dizel məsələsi də biraz bizi yarı yolda qoya bilər. Prostdakı bu Mercedeslə mən niyə torpaq yola girdim, dəqiq bilmirəm. Eybi yoxdur. Ümid edirəm ki bu günləri burdan xilas olaruq bura. Get, get, get. Sağdan soldan quş səsi, nə bilim, cüyür səsi, şempanze səsi zad gəlir. Görəsən üstümüzə, dadımıza hücum eləməzlər. Gözlə, gözlə, gözlə. Ala biz harda yox, kişi. Ala bu nədir? Yuxarıya yol qalxır. Yuxarıya qalxan yola da getmək istəmirəm. Baxma da indi. Tanımadığımız yollarda yox. İnsan polisdən qaça-qaça gəlib bura qədər çıxa bilərdi heç. Deyilənə görə qabaqda zatda bir dənə ev olmalıdır. Həmin o evin içərisində dedektiv bir dənə telefon qoymuşdu. Telefonu götürüb ona vızıb atmalıyıq. Vızıb atmalıyıq ki bəs burad. Biz gəlib çatmışıq. Sağ salamatçılıqdır. Nə bilim ala görək də görək başımıza nə gələcək. Yavaş-yavaş-yavaş. Yuxarıdan zatdan, ağacdan zatdan başımıza düşməsə yaxşıdır. Aha, aşağıda nəsə var. Ala biz ara gəldik, çıxdıq. Gözlə, gözlə. Ala ala bu nə səsdir qaqaş? Sən öl gəlib yeyəcəklər bizi. Aha. Ola ola o səsə bas, qaç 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 qaç. Ay gözlə görüm, ay gözlə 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 gözlə. Sən öl, biabır olacaq. Bağban, mən çox qorxuram. Bu nə səslərdir axı? Biz ara gəlib çıxmışıq. Normal qaydada adi bir dənə şəhərə gəlib çıxa bilməzdik. Gəlib girdik. Harda bədbəxtçilik var ora? Narahat olma qaqaş, narahat olma. Bağban olaraq səni mən xilas edəcəm. Prosta ki, mən də qorxuram da iş orasındadır. Aşağıda zatda evlər var idi. Orada girə bilmədik, baxa bilmədik. Gedək-gedək biraz qabağa, görək oradan başımıza nə gələcək, nə gəlməyəcək. Yavaş-yavaş-yavaş. Ala-ala bu yollar getdikcə qapanır, Murad. Bu yolların axırı nətər olacaq? Yavaş-yavaş-yavaş. Ara gəlib çıxmışıq ala biz, ara gəlib çıxmışıq ala biz. Aha, qabaqdan asfalt yora birləşir. Burdan mən arxaya qayıdacağam. Dəmirçi, ehtiyatlı ol. Arxaya qayıdıb həmin o evlərə bir də yüngülvari baxmaq istəyirəm. Bəlkə orada işimizə yarayan bir şeylər olar. Yavaş-yavaş-yavaş. Döndər. Ola əməlli başdı bura, cəngəllikdir bura. Allah Allah, otluğun içərisindən maşının içərisi bir dəqiqə püskünə qalacaq. Baba, maşının içərisi püskünə qalacaq yox, maşın öcə püskünündədir. Bu maşını mən götürdüm ki sürətlə gedə bilək. Bilməzdim amma gəlib belə bir yerə girəcəyik biz. Hə, qabaqda evlər filan var. Deyəsən bura tərk edilmiş yer deyə. Gedək görək nə var, nə yox orada. Get, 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 get. Sən mənim yanından ayrılma dəmirçi. Nəsə olsa yanımda ol, mən də işimi bilim. Birdən burada yerli əhali zad ola. Baxma da başımıza iş gəlməsin. Allah, buralar hamısı tərk edilib ki, qaqaş. Buralar hamısı tərk edilib ki. Burdan biz necə sağ çıxacağıq, bura. Gözlə, gözlə. Gedəyiz, verək, bura saxlayaq, görək nə var, nə yox burada. Bu nədir, ay kişi, bu nədir? O vaxtı burada tikinti işlərinə məşğul olublar. Sonra atıb gediblər. Allah, bunu tikirsiz axıra kimi tikündə. Bilmirsiniz, bağban bura gələcək. Gözlə görüm, sağda, solda nə var, nə yox. Ümid edirəm ki, ümid edirəm ki. Biz əməlli başda sağ
çıxarıq. Bu şey Vaqif əmi için darıxmışam qaqaş. Vaqif əmi mənim için ne kadar işler həll edirdi. İndi qaqaş tək dana qalıb orada. Eybi yoxdur, eybi yoxdur. Hamısı gəlib keçəcək, hamısı gəlib keçəcək. Ala quşların cəhcəhi, nə bilim ala. Arangutanların səsi, meymunların məltisi zat. Hamısı gəlib mənim başıma girir. Ola buralar nə gündədir, buralar nə gündədir. Bəlkə də mən bura maşın qaldıra bilərəm. Burası maşını bura qaldırıb nağaracam ki gizlənəcəm. Gözlə, gözlə. Ola bunlar nağara kişi, bunları kim dikib? Buraları bugünə kim qoyub? Gözəl, hop. Ola maşını az qala əzmişdim. Neysə. Gözlə görün, biraz dincələk burada. Onsuz da neçə saatdır yol sürürəm. Bağban, ay bağban, yuxarıda nəsə tapmadın? Acından ölüləməyəm, mədəm üçə quruldayır. Ola vertolyot səsi gəlir. Ola bu nədir bağban, kimsə deyirsən bizim arxamızda gəlir. Narahat olma qaqaş, narahat olma, bizi görənməzlər. Onlar çox yuxarıdan gedirlər. Çox yuxarıdan gedən heç vaxt aşağıya baxmaz. Narahat olma. İndi biraz gözləyək burada, görək başımıza nə gələcək, nə gəlməyəcək. Sən buraları axtar, ola bilsin ki buralara dedektiv bir dənə telefondan zaddan qoysun. Çünki demişdi ki, telefon var. O telefonu tapıb mənə vızıbatın, mən də sizi gəl əliyib xilas eləyəcəm. Düz deyə burdan o tərəfəsi yoxdur. Bu yolun geri dönüşü yoxdur. Artıq biz şəhərə düzəməlli qayıda bilmərik. Bəlkə Vaqif əmi ilə dedektiv orada işləri araşdırıb bizim günahsız olduğumuzu ortaya çıxartsalar, ondan sonra qaqaş qayıda bilər o şəhərə məncə. Qabaqda da bir də ada var. Bilmirəm tay, o adada nə var, nə yox. Bağban, ay bağban, çıx görmə aç ona. Gəlib gizlənmisən burada. Bilmirdin ha rəisdən qaçanda sənin yerini tapacağam. Tez elə çıx çölə. Ana bağbana. Bağbanın zatına nəhlə. Görmürsən mən burada təş qalıram. Əgər indi işinizlə məşğul olum. Bunlara bax ha, 2 dənə polis gəlib bura ki. Bağban, bağban. Bağban nə gəzir burada? Vaqif həmi yazıq burada təş qalıb. Acından ölə-ölə ölür burada. Vaqif, sənin o balaca uşağın var ha bağban. Onun arxasındayam. Harda gördüm onu başına oynatacağam. Buna bax, polisdən qaçır. Polis maşınına minir. Nə hoqqa verir. Oturur Mercedesə, arxasında polis düşür. Hələ az deyilmiş kimi dayanmır. Eybi yoxdur, mən bilirəm onların başdan nə oynatacağam. İndi burada yoxdur. Ama gözüm sizin üzerinizdədir. Nə vaxt bura gəlsələr, onları mən tutub atacağım içəriyə. Mən bilirəm sizə nə qaracaq. Davaya dimdik, otur maşına getdik. Bütün mənim hörmətim, polislər arasında olan nə bilim, ağırlığım, hamısı qaqaş məhv oldu. Çım çıqqılı bir dənə uşaqlar gəlib məndən qaqaş qaçıb getdilər. Belə olar ha, belə şey olar ha kişi. Mən nətər eləyəcəm, mən nətər özümə bundan sonra hörmət qoyduracağım. Vay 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 vay. Ha bunlar nə qədər gəlirlər kişi. Biri gedir, biri gəlir. Biri gedir, biri gəlir. Uşa bilmirəm mən harda dayanım. Çıxıb oturmuşam qaqaş. Evin damında. Mən nə qaracam ay Allah. Bağban qaqaş konkret qoydu belinə çıxdı getdi. Qaldım burada tək dayana. Buna bax 07-sini də qoyub burada. Nəvəc nəyə 07 götürüb özünə qəşək yüngülvari Mercedes-i fırlanır da özü için. Y klasına. Eybi yoxdur bala, eybi yoxdur. Vaxt gələr, vaxt gələr. Sən təzdən gələrsən bura. Onda görüm mənə nə cavab verəsən sən. Buna bax ha, buna bax ha kişi. Gözlə görüm mən dedektivə bir dənə yüngülvari yığım. Deyim bu polislər gəl də gəlmişdi. Mən bu polisləri nə tərləyəcəm? Mən bu işdən canımı nə tər xilas eləyəcəm? Gözlə görüm. Alo, dedektiv. Nətərsən qaqaş, nə var nə yox? Vəziyyətin nətərdir? Qaqaş bu polislər yenə gəlmişdilər, eyvallah. Mən bilmirəm nə tər eləyim. Gedir, biri gəlir. Axşam gedir, səhər gəlir. Səhər gedir, günorta gəlir. Şey yığıbları boğazdayam, bax burada. Bu bağban hara qaçdı getdi birdən bura? Mədə zəng eləmir, saata xəbər vermir. Bu qədər qaçmaq olar, qaqaş. Bu qədər qorxaqlıq olmaz axı. Narahat olma Vaqif. Hamısı mənim kontrolüm altındadır türklər demiş. Bütün məsələni aydınlaşdırmışam. Bağban bu dəqiqə cəngəllikdədir. Cəngəllikdə bir dənə xarabalıq var. Orada özləri üçün oturublar. Hal-hazırda mənim məlumatım var. Birazdan onlara zəng eləyəcəm. Çünki orada bir dənə telefon qoymuşam. O telefonu hələ ki tapmayıblar. Telefonu tapsınlar, onlara zəng eləyib deyəcəm ki, bəstirində bu qədər qaçdınız. Qayıdın biz tərəfə. Nəysə, hələ ki sən biraz döz. Biraz döz görək bizim başımıza başqa nələr gələcək. Görək başqa polislər gəlib gedəcək yoxsa yox. Çünki onlar şübhələnməli deyil. Bağbanı biz qaçırmışıq. Əgər onlar şübhələnsə ki bağbanı biz qaçırmışıq, onda bizim də başımız ağrımağa başlayacaq. Nəysə, Vaqif, otur özün üçün orada biraz dincəl. Görək bundan sonra nələr olacaq, nələr olmayacaq. Bu Vaqif də qorxağın biri də kişi. Neçə yaşı var? Ancaq elə qorxmaqdan başqa heç nə eləmir. Nəysə, gedim biraz mən araşdırım görüm başqa nə məsələlər qaldı. Ondan sonrasına da baxacağıq. Bağbanı xilas eləyə biləcəm yoxsa xilas eləyə bilməyəcəm. Allah Allah, bu maşının mən təkərlərini dəyişmişdim axı. Gözlə, gözlə. Ver arxıya. Bu nə vəcnə açışı? Bu deyir ki, səbirli ol yaxşı olacaq. Səbirli ol, nə bilim, düzələcək. Bu hara düzəlir, hara düzəlmir açışı. Gözlə görüb. Hop, hop. Ay Allah, qoca kişiyəm. Hop, hop. Qəşək, qəşək. Düşdüm aşağıya. Hədə bu nə vəcnə, qoca kişi olan mənə, səbri daşan mənə. Bütün günü gəlib məndən soruşurlar, mənə sual verirlər.
Bu da ki öz işini oralarda fırlanır, güya məsələnin üstündə araşdırma aparır. Neyse, gedim oturum içəridə biraz Mikhaili çay içim görüm. Görək də görək nə olacaq, nə olmayacaq. Yaxşı olar inşallah. Bağban, ay bağban, çox qorxuram hemen. Hava qaranlıqdır, plus da meşədəyik. Valla mən əsirəm ucu. Həm də birazdan soyuq düşəcək. Ümid edirəm ki, xəstələni beləmərik. Nə tər eləyək bağban? Maşının səbəşə girib peçi yandıraq. Yox, qaqaş, maşını bir dəqiqə xodlayıb peçi yandırmaq bizim sonumuza səbəb ola bilər. Çünki dizelimizi el, nə bilim, məsələ biraz gəlizdir, qaqaş. Məcbur dözməliyik. Olsun da meşəli olsun, cəngərli olsun. Qaqaş, biz hava şəraitindən asılı olmayaraq həyatda qalmağı bacarmalıyıq. Mən bağbanam, sən dəmirçi. Bizim qaqaş belimiz yerə dəyən deyil, narahat olma. Allah, belə danışıram, sən öl. Özüm də qorxuram, bir dəqiqə. Nə tər eləyəcəm, qaqaş, bir dəqiqə suyun içindən, nə bilim, otluğun içindən bir nəfər çıxacaq. Deyəcək ki, qaqaş, yiyərəm də sizi konkret. Ona görə tez bazar oturaq maşının içərisinə, qapısını zadın bağlayaq. Dəmirçi, otur maşının içinə, otur. Yaxşı, yaxşı, otururam mən də. Fisyom dəmirçi, otururuq burada səliqəli şəkildə. Başımızı qoyub yatırıq. Səhər açılsın, baxarıq səhər nə tər olacaq, nə tər olmayacaq. Yaxşı bağban, yaxşı, yatmağına yataq. Prosa dediyim kimi çox soyuq deyə buralar. Valla, biz elə soyuqdan gedəcəyik belə baxıram ki. Narahat olma qaqaş, soyuqdan bizə heç nə olan deyil. Bizim qanımız saatda 200 kilometrin aşağı yuxarı gedir. Yəni ki, qan dövranımız normaldır, narahat olma. Soyuq baxımından problemimiz olmayacaq. Özüm neçə ilin bağbanıyam, hər cür ağaclığın içində yaşamışam. Özüm bilirəm söhbət nədən gedir, nədən gedmir. Buna da burada bir dənə maşın saxlayıb. Bilmirlər, gecə vaxtı cəngəlliyin içində maşın saxlamaq olmaz. Ah! Ah, ah, indi yüngül var, mən bunların bir dənə hər şeyini uğurluyum. Gözlə görüm, qaç, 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 qaç. Deyəsən, içəridə tərpəniş yoxdur. Tez qaçım, keçim bu tərəfə. Gözlə, gözlə, gözlə. Görəsən, bunlar kimdə? Gəlib burada, maşını saxlayırlar. Bilmirlər, bu meşəliyin sahibi mənəm. Yavaş, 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 yavaş. Oturum, gedim, görüm, kimdə bunlar? Gözlə, gözlə, gözlə. Aha, qəşəkdə nömrəsiz adı var. Nə arılar bunlar? Aha, içəridə uzanıb yatıblar. Hə, belə-belə işlər. Qoy atsınlar, qoy atsınlar. Gedim mən tez bazar, bir dənə evakuatorumu gətirin. Bunları bu formada aparım buradan xəbərlər olmadan. Üçü oyananda bunlar düşəcəklər mandıraja. Ah. Ah, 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 gözlə görüm, gəl, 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 aha, canım, ciyərim, evakuatorum, aç bunu, bağla, xotta, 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 işıqlarını yandırmıram ki, işıqları birdən düşər gözlərinə, oyanarlar, yavaş, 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 mən arxamı verim ora, ümid edirəm ki, oyanmazlar səsdən, ver, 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 ver. Bunların özünü verəcəm bizim qəbilələrə, maşın da yəqin ki, mənə qalar, ver, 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 ver. Saxla. Qoydum bunlar arxama, hələ ki oyanmayıblar. Ümid edirəm ki, bundan sonra da oyanmazlar. Bilmirdiniz ə, bilmədiyiniz meşəliyə girəndə başınıza qəribə-qəribə işlər gəlib çıxa bilər. Yavaş, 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 yavaş. Ver, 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 ver arxaya, ver qabağa. Son, axşam yeməyimiz hazırdır. Bir aylıqda maşını satıb, qəşək ərzaq mərzaq alarıq özümüzə. Yoxsa bu qəbilədə qalanlar bizim beynimizi xarab eləyəcəkdilər ki, bəs acından ölürük, acından ölürük. İki nəfərdilər, qəşək onların yeməkdir. Mənim öz yeməyim də ki, maşını satıb pulu çıxardandan sonra həll olacaq ümid edirəm. Bəlkə bunun farasını yandıraq bir dənəsini, hə, son. Onsa da qabağa düşür işıqlar. Gözlə görüm, hə. Buradan dönək içəriyə, içəriyə yavaş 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 dön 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 hop ver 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 gözlə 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 Allah Allah bu nədir a kişi, hardayıq biz, hara gedirik? Dəmirçi oyan görün, dəmirçi. Gözlə görmə, deyəsən bunlar oyandılar. Tez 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 sür tez dur, körpünü tez bazarı keçməliyəm, körpünün o tərəfindədir bizim əşyalarımız. Xoddan getdik. Tez, tez, tez. Gəldi, çatdıq bizim qəbilələrin olduğu yerə. Yavaş, yavaş, yavaş. Ver, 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 ver. Son. Gəldi, çatdıq bizim yeyib içmək olan yerə. Söndür. Allah Allah, biz ara gəlib çıxmışıq, kişi. Bunlar kimdir bizi gətirib bura? Dəmirçi, oyan da qaqaş, bir saatdır mən səni çağırıram. Hə? Nə olub bağban? Allah Allah, buradır. Ay kişi, hardayıq biz? Qəribə-qəribə yerə gəlib çıxmışıq. Sən sürmüsən bura bağban. Allah başın xarabdır sənin. Mən nətə sürə bilərəm bura qədər? Gətiriblər bizi bura, deyəsən yerli qəbilələrdir. Acından ölürlər. Yeyəcəklər bizi qaqaş, yeyəcəklər. Allah bu nədir? Evakuator zadlardan tapıblar ay kişi bunlar. Aha! Salam aleyküm qardaş, nə istəyirsiniz bizdən? İmkan verməyirsiniz, ha 5 dəqiqə yataq. Aleyküm əsalam, ha siz bilmirsiniz bu qəribə-qəribə meşələrə gələndə başınıza gəlməyəcək oyun qalmayacaq. Bəli, mən sizi qasıtmışam. Bu günləri siz gedəsiniz oppalara. Sizi birazdan yerli qəbilələr gəlib yiyəcəklər. Nə təri, yerli qəbilələr gəlib bizi yiyəcək? Gözlə görüm, ala gözlə gözlə gəlirəm indi mən, gözlə. Allah seni ölsən öl, bunların başı qaçıb, ala sür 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 kişi. Başı qaçıb ala bunu, elə bilir ki mən buradan qaçamayacağım.
Yandır faraları. Demirci möhkəm tut demirci. Bunlar elə bilirlər ki, ona yavaş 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 tüm maşını sənin püskünə qoyacağam. Bunlar elə bilirlər ki, bağban qaqaş zəyif sürücüdür. Bilmirlər ki, bağban qaqaş neçə ilin sürücüsüdür. Döndər gir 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 gir. Yaxşı ki evakuatordan bağlamamışdılar maşını. Tez bazar sürüb qaçdım. Ola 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 səni döndürə bilmirəm. Qəribə şeylər baş verir burada. Tez bazar biz burdan çıxmalıyıq. Bu meşəlik bizlik deyil. Bilmirəm bir dəqiqə onsuz da hara gedirəm. Yol tanımıram, bir şey eləmirəm. Allah bu nədir? Hara gəldik, çıxdıq biz? Suba çox uzad. Yavaş yavaş yavaş. Bura sudur, pal çıxdı. Bir dəqiqə girib maşını batıracam, sən öl. Saxla burada, saxla burada. Otduğun içində biraz dincələk. Səhər atasın sonra qaqaş davam eləyərik. Səhər açıldı bu şey. Yavaş yavaş gedək. Burada üçə bir dənə yer olmalıdır. Telefonu tapıb mən tez bazar dedektivə xəbər eləməliyəm. Aha, deyəsən buradadır. Deyəsən burada salamatçılıqdır. Gözlə, gözlə, gözlə. Gir bura. Dön içəri. Ola mənim başıma gəlməyən iş qalmadı. Ta bağbanın başına bu qədər iş gəlməz axı. Gir fabrikin içinə. Saxla burada. Dəmirci, düş hər tərəfi axtar. Buralarda yüngülvari bir telefon olmalı. Dedektivə zəng elə, gəlib bizi aparsın tay buradan. Deyirəm ki, bu gecə bəlkə də ömrümün ən pis gecəsi idi, qaqaş. Başıma gəlməyən iş qalmadı. Ola bu nədir kişi? Biri oradan nə bilim bizi evakuatından qaçırdır, yeməyə aparır. Bir dənə şir oradan bəyirir. Bir dənə meymun buradan kişniyir. Nə bilim valla, başıma gəlməyən iş qalmadı. Eyb yoxdur. Bunların hamısı gəlib keçər. Bağban, qaqaş, bağbanlığı ilə heç vaxt, heç yerdə əzilən, büzülən deyil. Gözlə görüm, bəlkə buralarda telefondan zaddan. Tapdım şükür Allaha. Gözlə görüm, götür bunu. Qoyub bura telefonu, qaqaş. Bu telefonu bura qoymaq yer deyil axı. Telefonu elə yerə qoy ki, mən bunu vaxtında tapa bilim də. Bütün meşəni mən gəzmişəm bayaqdan. Zəng elə görüm. Alo, dedektiv, mənəm bağban. Qaqaş, bütün şəhəri gəzmişik, bütün meşəliyi gəzmişik, axırda bu telefonu tapmışıq. Bunu düzəməli yerə qoy da. Nə təri, mənə demişdin ara qoymusan? Onda deyirsən ki, mənim yadımdan çıxıb, ə? Nəysə dedektiv, gəl mənə buradan xilas elə. Day, bir gecə burada qaldım, başıma gəlməyən oyun qalmadı. Hamı mənim üstümə cümur. Biri mənə yemək istəyir, biri kişnəmək istəyir. Dəmirçi uşaqda yazıq, bitər ol deyə burada 15-16 yaşında bunun başına oynatmışam mən üçün. Gəlirsən, yaxşı, yaxşı, gəl, gəl. Şükür Allaha. 1-2 saatdə burada başımızı gilələyək. Yəqin ki, bundan sonra bizə heç nə olan deyil. Prosta ki, bu bəyirtilər gəldə gəlir də, bu bəyirtilərlə mən nətər eləyəcəm? Gözlə, qaç, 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 qaç. Biraz dincələk, bütün gecəni yatmamışıq onsuz.